Hər vaxtınız xeyir əziz tamaşaçılar, dəyərli izləyicilərimiz. Bir daha hər birinizi Kisail İnternet Televiziyasının efirindən salamlayıram. Efirdə bizimlə həm söhbət verilişini izləyirsiniz. Əziz tamaşaçılar, artıq hicri təqvimlə məhərrəmlik ayındayıq. Məhərrəmlik ayının fəzilətləri çox böyükdür. Bütün müsəlman dünyasında məhərrəmlik ayı saflıq, paklıq ayı kimi qeyd olunur. Bəlli olduğu kimi məhərrəmlik ayında nə etmək və yaxud nələri etmək olmaz kimi xüsusi tövsiyələr edilir. Bunu nəzərə alaraq bununla bağlı suallarımız olacaq, həm söhbət olacaq. Qonağımız isə Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı Samid Quliyevdir. Samid müəllim, xoş gəlmisiniz, xoş gördük sizi. Çox sağ olun, Allah razı olsun. Samid müəllim, ilk olaraq mən istərdim ümumi olaraq məhərrəmlik ayının fəzilətlərindən bir danışaq sizinlə. Ümumilikdə məhərrəm ayı mübarək Qurani Kərimdə 4 aydan biridir ki, hörmətlə xatırlanır. Məhərrəm sözünün dilimizə tərcüməsi haram olunmuş deməkdir. Yəni bu da qədim dövrlərdə məhz bu 4 aydan biri də məhərrəm ayı idi ki, müharibə etmək qadağan idi, qan tökmək qadağan olunan aylardan biri idi. Amma məhərrəm ayı hicrətin 61-ci ilindən etibarən başqa bir formada müsəlman ümməti tərəfindən sevilməyə, hörmət qoyulmağa, anılmağa başladı. Bunun da əsas səbəbi Əziz İslam Peyğəmbərinin sevimli nəvəsinin məhz bu ayda vəhşicəsinə qətlə yetirilməsi, şəhadətə çatdırılmasından ibarət idi. Əlbəttə ki, məhərrəm ayda hicrətin 61-ci ilindən sonra müsəlmanlar arasında məhz həm də Həzrət İmam Hüseyn əleyhissalamın xatirəsinin anılması kimi qeyd olunur. Uzun illərdir ki, məhz ölkəmizdə də məhərrəm ayı xalq arasında Əhl-i Beytə hörmət əlaməti olaraq məclislərdə, məscidlərdə İmam Hüseyn əleyhissalam yad edilir. Onun şəninə, hətta Azərbaycan klassiklərinin yaradıcılığına nəzər salanda görürük ki, klassiklərimizin belə Həzrət İmam Hüseyn əleyhissalamın həyatını tərənnüm eləyən bir çox əsərlər, şeirlər, mərsiyələr ortaya gətirmişlər ki, heç də əbəs deyil ki, bütün müsəlman aləmində olmayan bir şeyi məhz azərbaycanlı Məhəmməd Füzuli Hədiqəti Süəda adlı bir əsəri ortaya qoymuşdur ki, bu da Hədiqəti Süəda İmam Hüseyn əleyhissalamın şəhadətini əvvəldən axıra qədər bədiləşdirmiş bir obraz olaraq insanlara, oxuculara çatdırmışdır. Aydındır. Samid müəllim, ümumiyyətlə, bax, söylədiniz ki, qadağalar, yəni məhərrəmlik ayında qadağalar var. Yəni, hansısa bir xüsusi qadağalar varmı? Bununla bağlı nə demək istəyirsiniz? Əlbəttə ki, cahiliyyət dövrünə aid idi. Qəbilələr arasında qan davaları olardı, döyüşlər olardı və bu döyüşlərdən əldə olunan qənimətlər, hansı qəbilə ki, qələbə qazanırdı, qəniməti aralarında bölürdülər. Məhərrəm ayında isə həmin müharibələr qadağan idi. Yəni, qan tökmək qadağan idi. Amma bu, eyni zamanda haram da sayılır. Bəli, bəli. Qadağan, haram ərəbcə şəri termindir. Dilimizdə qadağandır. Yəni, haramdır, qadağandır anlamındandır. Haram ay olmasına baxmayaraq, məhz İmam Hüseyn əleyhissalamla müharibəni həmin gündə, Məhərrəm ayında başladılar. Əlbəttə ki, İmam Hüseyn ilk dəfə bu xəbəri alanda yaşadığı doğma Mədinə şəhərindən çıxıb Məkkə şəhərinə doğru gəlir. Məkkə şəhərindən isə, yəni ona xəbər verirlər ki, burada da səni qətlə yetirəcəklər. Baxmayaraq ki, Məkkə müsəlmanlar üçün müqəddəs bir yerdir. Elə bir yerdir ki, hər bir müsəlmanın arzusudur Məkkədə olsun. İmam Hüseynə deyirlər ki, bəs sən burada qətlə yetiriləcəksən, insanların sıxlığından istifadə eləyəcəklər, bir terror hazırlayacaqlar sən üçün və qatilin kimdir? O bilinməyəcək. Və çox maraqlıdır ki, İmam Hüseyn vacib həcc əməlini tam yerinə yetirmədən Məkkəni tərk eləyir. İraqın Kufə deyilən ərazisinə doğru hərəkətə keçir. Məhz Məhərrəm ayının ikinci günündə, hicrətin 61-ci ilində Kərbala deyilən səhra, yəni səhranın bir məntəqənin adı idi, yaşlı səhabələrdən, yəni səhabə o idi ki, yaşlı insanlardan, Peyğəmbəri görən şəxslərdən soruşur ki, bura nədir? Bu yerin adı nədir? Deyirlər ki, bəli, bu yerin adı Kərbəladır. Yəni, bu da ki, Kərəbin vəl-bəla kimi tərcümə olunur Azərbaycan dilinə. Bəlaların başlandığı yer. Məhz İmam Hüseyn əleyhissalamın qətlindən sonra əlbəttə ki, müsəlman ümmətində parçalanmalar, haçalanmalar, yəni sanki bir növ bəlaların başlanması oldu. Bu ayda nələri etmək olmaz? Biz danışdıq haramlardan. Ümumiyyətlə, bəs bu ayda mən bilirəm ki, el şənlikləri, bu kimi qaydalar, yəni toylar etmək olmaz, eləmi?
Xüsusi bir qadağa yoxdur. Ümumiyyətlə bu hər il Məhərrəm ayında bu cür suallar gündəmə gəlir. Xüsusən toy məsələsi. Bəli, istər kütləvi informasiya vasitələrində, istər sosial şəbəkələrdə bu sualın cavabı bir mənalı olaraq belədir ki, Məhərrəm ayında toy etmək qadağası şəriətimizdə yoxdur. Sadəcə olaraq xalqımız Peyğəmbərə və onun ailəsinə məhəbbət göstərərək, hörmət əlaməti olaraq maraqlısı budur ki, nəinki Məhərrəm ayında, hətta Məhərrəm ayından sonra Səfər ayında belə təkcə xeyir işlərini yox. Hətta kim ki yeni ev tikəcəkdi, həmin yeni evinə köç eləmir ki, bəs Məhərrəm ayıdır və yaxud Səfər ayıdır. Bu Əhl-i Beytə olan bir hörmətin nümunəsidir. Peyğəmbər ailəsinə olan sevginin nümunə. Amma xüsusi olaraq şəriətdə belə bir gün yoxdur ki, həmin gündə toy etmək qadağası olsun, şənlik etmək qadağası olsun. Bu bizim xalqımızın Əhl-i Beyti olan bağlılığıdır ki, onun da məsələn bariz nümunəsini biz necə görürük? Azərbaycanda yerləşən Seyyid ziyarətgahları. Məhz həmin Seyyidlər imamın nəvələri, nəsil nəcabətidir ki, zamanında o dövrün xəlifələrinin zülmünlərindən qaçaraq məhz Azərbaycan xalqına pənah gətirmişlər. Və bugün də biz yenə də Peyğəmbərə xatir onların məzarlarını sevə-sevə ziyarət edirik və xalqın bir növ inanc yerlərindən, inam yerlərindən birinə çevrilmişdir. Samit müəllim, bu ayda, Məhərrəmli ayında biz bəzi hallarla rastlaşırıq. Daha çox xüsusi bir belə deyə, alətlərlə özünə xəsər yetirmək, qan çıxarmaq. Bax, bu dində nə qədər yəni ki, qəbul olunandı və yaxud deyil? Bununla bağlı mən istərdim ki, fikirlərinizi öyrənək. Mübarək Qurani Kərimdə belə bir aya var. Öz əlinizlə özünüzü təhlükəyə atmayın. Məhz Məhərrəm ayinlərində də bəzən görürsən ki, bir sıra insanlar qəmə vurmaq deyirlər. Yəni, baş yarmaq və yaxud xüsusi zəncirlər, qeyd elədiniz kimi, zəncir vasitəsilə bellərinə vurmaq. Bu, bəzən, üzr istəyirəm, hətta məsciddə yarım çılpaq soyunmuş şəkildə olan bir şeylərdir. Əslində, məscid müqəddəs yerdir. Qan isə şəriətimizə görə pak deyil. Yəni, məscidi qana bulaşdırmaq şəriətimizə görə icazəli deyil. Yəni, həm qamçı vurmaq, zəncir vurmaq, qəmə vurmaq kimi bizim İslam alimlərinin icazə verdiyi və tövsiyə etdiyi işlər deyil. Sadəcə sinə vurmaq. Yəni, bu sinə vurmaq da deyilən, İmam Hüseynin şəninə deyilən mərsiyənin bir növ ahəngini tutmaq. Həmin anlamı daşıyır. Bir növdə ya Hüseyin, sən mənim qəlbimdəsən. Yəni, qəlbinin üzərinə vurmaqla, yəni bu da bədənə xəsarət yetirəcək dərəcədə yox. Sadəcə simvolik bir xarakterizə eləyir. Amma şükürlər olsun ki, dövlətimiz bir neçə ildir ki, ilk dəfə elə Şeyxülislam Allah şükür Paşazadənin təşəbbüsü ilə məhz bu qan çıxarmanı qan vermə aksiyası ilə əvəz elədilər. Bəli, bəli. Bu ildə bu həm Bakıda, həm də bir çox regionlarımızda, yəni mərkəzi qan bankının filialları olan mərkəzi Gəncə, Sumqayıt, Lənkəran, Quba kimi yerlər, Mingəçevir və Bakının bir çox mərkəzi yerlərində, hətta Təzəpir məscidində, Əjdərbəy məscidində, mərkəzi məscidlərdə də qan vermə aksiyaları keçiriləcəkdir Aşura günü. Aşura günü də bu il bizim təqvimlə 8 avqust tarixinə təsadüf edir ki, hər bir kəs əgər qan vermək niyyətindədirsə, xüsusi ehtiyaclı olan xəstələrimiz vardır ki, bu da Allah yolunda bir ehsan etməkdir, savab qazanmaqdır ki, bir xəstənin qana olan ehtiyacını ödəyirsən. Artıq neçə ildir bu qan vermə aksiyası həyata keçirilir, Samit müəllim? Hardasa 10 ilə yaxındır. 10 ilə yaxındır. Və bu aksiya həyata keçiriləndən sonra, bax belə özünə xəsarət yetirmək kimi tədbirlərin qarşısı nə dərəcə alınıbdır? Yox, artıq demək olar ki, bədənə xəsarət yetirmək tam olaraq yoxdur. Sadəcə bunu bir inanc olaraq yaşayan insanlar var. Yəni, onlar düzdür, bunu məsciddə eləməsələr də, müəyyən yerlərə yığışıb, bəli, yenə də baş yarma, yəni qəmə vurmanı yerinə yetirirlər, amma... Biz orada görürük. Az yaşlı uşaqların da görürük ki, özlərinə xəsarət yetirirlər. Təbii ki, bu böyüklərdən irəli gəlir. Gördüklərini edir. Əlbəttə, gördüklərini edir. Amma demək olar ki, bir neçə ildir ki, biz buna heç bir rəsmi icazəli olan məscidlərdə, yəni dini ayinlərin keçirilməsinə şərait yaradılan yerlərdə biz buna rast gəlmirik. Amma sinə vurmaq, yəni dediyim kimi bədənə xəsarət yetirmək deyil, bu özü də bir növ Məhərrəm ayininin tərkib hissəsidir ki, Məhərrəm ayini
İmam Hüseyin'in mərsiyəsini deyilmədən təsəvvür etmək olmaz. Yəni, təsəvvür elə ki, o mərsiyəni Seyid Əzim Şirvani yazıb, Azərbaycanın klassikidir. Və yaxud Xan qızı Natavan, Xurşudbanu Natavan yazıb. Hətta orada belə bir səhnə var İmam Hüseyin'in Kərbala müsibətində. Bir Kərbalaya gedməzdən əvvəl bir səfir göndərir, elçi. Küfə cəmaatına ki, bunlar mənə beyyət edirlər. Yəni, beyyət də bir termindir. Yəni, mənə inanırlar, mən ora gəlim, mənə dəstək olacaqlar mı? Amma elə gəlir ki, siyasi vəziyyət dəyişir və müslim qarşı tərəfdən əsir götürülür və o qədim dövrün adətlərinə görə də son sözün nədir istəyirlər ondan? Yəni, sən edam olunacaqsan, müslim baxır saraya, sarayın baş qazisini görür. Yəni bizim dillə desək, dövlətin baş mollasını. Deyir, mənim sözüm baş mollayadır, amma onu zahirdə yox, gizlində deyəcəm. Yəni onun qulağına pıçıldayır ki, səndən xahiş eləyirəm ki, əmim oğlu Hüseynə çatdır ki, Kufəyə gəlməsin. Və mənim iki övladım, həddi buluğa çatmayan uşaqlarım da buradadır. Xahiş edirəm onları tam təhlükəsiz surətdə Mədinəyə çatdırasınız. Xurşudbanu Natavan, yəni bu səhnəni poetik dillə bizim ədəbiyyatımıza gətirir. Söylə Hüseynə, ey səba, kər bu bəlaya gəlməsin, gəlsə düşər, bu dəşdidə dəşdi nəvaya gəlməsin. Yəni, Xurşudbanu sadəcə səba, yəni külək vasitəsilə bu xəbərin Hüseyn əleyhissalama çatdırılmasını istəyir. Təbii ki, bu da bir bədi şair yaradıcılığıdır. Söylə Hüseynə, ey səba, kərbu bəla deyir, gəlsə burada bəlaya düşəcək, bu yerə gəlməsin, bu yer qanlı, qadalı yerdir. Yəni bu cür Seyid Əzim Şirvanidə də görə bilirik və yaxud Mirzə Ələkbər Sabirdə də görə bilirik. Verirəm çünki əmanət sənə gül peykərimi, İmam Hüseyn əleyhissalamın o övladı, oğul övladı Əli Əkbərlə bağlı. Yəni bu cür kifayət qədər bizim klassiklərimizin janrları var və qeyd elədiyimiz kimi bunları da sinə vurmadan demək mümkün deyil məscidə. Yəni bir növ ritim tutur, ahəngi tutur və qəlbində sən ya Hüseyn mənasını verən simvolik olunur. Əlbəttə ki, bu da bədənə xəsarət yetirmək deyil. Amma şəriəti bilən, Qurana inanan, İmam Hüseyn əleyhissalamın yolunu getmək istəyən şəxs heç vaxt bədəninə xəsarət yetirməz. Samir Nəm, ümumiyyətlə, bax, bu istiqamətdə aparılan marifləndirmə işləri bugün qənaət bəxşdirmi? Təbii ki, bütün yerlərdə din xadimləri, Qafqaz Müsəlmanlar İdarəsinin bölgələrdəki qazıları, həm dini qurumlarla iş üzrə dövlət komitəsinin nümayəndələri və bu işə inanclı ziyalılar belə qarışaraq bütün hallarda insanları, yəni inanclı insanları, o inanclı insanlar ki, dini bilgiləri azdır. Onları marifləndirirlər ki, əlbəttə ki, bədənə xətar yetirmək, xəsarət yetirmək, həm az yaşlı uşaqların qarşısında bu özü bir onların psixologiyasını təsir eləyə bilən amillərdən biridir, həm də dinimizdə belə bir şey yoxdur. Əgər qan vermək istəyirsən, qan çıxarmaq istəyirsənsə, əlbəttə ki, çünki bunu qanın qılınca qalib gəldiyi gün deyilir. İmam Hüseyn əleyhissalam əslində bir ovuc insan ilə, yəni 72 nəfər deyirlər, amma əslində 72 nəfərdən biraz çox idi. 72 nəfər sırf Bəni Haşim deyilən, yəni birbaşa Peyğəmbərin nəsli 72 nəfərdən ibarət idi. Təxminən bir 120-123 nəfərlik bir dəstə böyük İslam imperiyasına qarşı çıxmışdı. Yəni bir ovuc, o İslam imperiyası ki, Sasanilərlə, Roma ilə üz-üzə qoymaq gücündə idi, Bizansla üz-üzə gələcək gücdə idi, hətta onlara xərac qoyan bir ordu idi. Kiçik bir ordu ilə, düzdür, məğlub oldu. Yəni, döyüş qaydalarına görə orada sağ insan çıxmadı. Yəni, kimin ki əli qılınc tuturdu, onu qətlə yetirdilər. Və qətlə yetirilənin də başı bədənindən ayrılıb, nizənin ucuna keçirildi. Amma İmam Hüseynin bu məğlubiyyəti, zahirdəki məğlubiyyəti, bir növ dediyimiz kimi qanın qılınca qələbə çaldığı gün. İnsanlar artıq başa düşdü ki, haqqı çatdırmaq üçün daim mübarizə aparmalısan və bu mübarizənin daxilində ilk növbədə milli hisslər olmalıdır. İnsan İmam Hüseynə bağlı olduğu qədər vətəninə də bağlı olmalıdır. Vətənini sevməyən insan İmam Hüseyni sevə bilməz. İmam Hüseyni sevməyən insan vətənini sevə bilməz inancımıza görə. Yəni bunlar bir növ həm milli ruhu, həm dini ruhu birləşdirərək bir milli mənəvi ortaq
ortaq cəhətimizi ortaya qoyur və əsrlərdir bu var. Qeyd elədiyimiz kimi də yəni bu cür gözəlliyi biz qəmə vurmaqla, zəncir vurmaqla adiləşdirməyək, cılızlaşdırmayaq. Samit bəy, təşəkkür edirik ətraflı suallarımızı cavablandırdığınız üçün. Sizə bir daha öz minnətdarlığımızı bildiririk. Çox sağ olun. Çox sağ olun. Mən də bir daha son söz olaraq şəhidliyi, şəhadəti tərənnüm edən ayda bütün şəhidlərimizə rəhmət diləyirəm, ailələrinə səbir diləyirəm. Allah-u Teala məhz bu mübarək ayda Həzrət İmam Hüseyn əleyhissalama xatir qazilərimizə də şəfa versin inşallah. Amin. Çox sağ olun. Sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, daha bir verilişimizin sonuna gəldik. Bugün Məhərrəmlik ayında nələri etmək, nələri etməmək kimi xüsusi məqamlara toxunduq. Təbii ki, qonağımızla, qonağımız isə Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı Samit Quliyev idi. Sağ olun, əziz tamaşaçılar. Növbəti görüşlərdə görüşənədək.